Alternatif faaliyette olan Sədri Amirliyinde Ermənistana səfəri çərçivəsində Xarici İşlər Naziri Ara Aybazyanla görüşdə deyib ki, Qarabağla bağlı iki tərəfli bəyanatın həyata keçirilməsi münaqişənin həlli üçün əsas ola bilər. Üç tərəfli bəyanatın imzalanmasından sonra bölgədə dəyişən vəziyyəti yaxından izlədiklərini önə çəkən ATƏS sədri ATƏS bəyanatının imzalanmasını alqışladığını vurğulayıb. Bəyanatdakı maddələrin tam reallaşdırılması münaqişənin həllində irəliləyiş üçün zəmin yaradacaq. Bununla belə Amirliyinde bəyan edib ki, bir sıra məsələlər hələ tam həll olunmayıb. Bu baxımdan ATƏS öz üzərinə düşən rolu oynamalıdır. Həmçinin o qeyd edib ki, beynəlxalq təşkilatların nümayəndələrinin münaqişə bölgəsinə sərbəst girişini təmin edilməsi vacibdir. Bu yerdə qeyd edək ki, ötən 30 ildə münaqişənin tənzimlənməsi ilə bağlı ATƏS-in vasitəçilik missiyası özünü doğrultmadığı halda görəsən Amirliyinde ATƏS-in üzərinə düşən hansı roldan bəhs edir? Sözü gedən məsələni Bakı xəbərə şərh edən politoloq Məhəmməd Əsədullazadənin qənaətinə görə bu təşkilat iki ölkə arasında sülhün əldə olunmasında heç də maraqlı deyil. ATƏS sədrinin Cənubi Qafqaz turu çərçivəsində Ermənistan rəsmiləri ilə görüşdə Qarabağ məsələsində vacib problemlərin qaldığını qeyd etməsi və ermənilərin statusu ilə bağlı mövqeyini qabartması bir daha onu göstərir ki, bu qurum səmimi deyil və bu təşkilat iki ölkə arasında sülhün təhlükəsizliyini əldə edilməsində də maraqlı deyil. Bu görüşdə Ara Ayvazyanın Minsk qrupunu yenidən prosesə cəlb etmək istəyi, status məsələsini qaldırması isə 10 noyabr və 11 yanvar razılaşmalarının pozulmasına xidmət edir. Görünür, Nikol Paşinyanın imza atdığı sənədlərə onun öz komandası qarşı çıxır. Xüsusilə Xarici İşlər Naziri Ara Ayvazyanın tutduğu xətt, birbaşa Paşinyanın siyasətinə zidd olaraq mövcud razılaşmaların əleyhinə gedir. Ayvazyanın Kremldən asılı olduğu birbaşa Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrovun təlimatı ilə danışdığı şübhəsizdir. Paşinyanın mövcud üç tərəfli razılaşmalara qarşı çıxan Xarici İşlər Nazirini istefaya göndərməsi isə mümkündür. Çünki konkret şəkildə onun siyasəti birbaşa revanşist müxalifətin mövqeyi ilə paralel şəkildə davam edir. Bu da rəsmi İrəvanın mövqeyi kimi dəyərləndirilə bilər. Azərbaycan Xarici İşlər Nazirliyi Erməni Xarici İşlər Nazirliyinin açıqlamalarına sərt mövqe ortaya qoymalı, mövcud razılaşmalar yerinə yetirilməyəcəksə rəsmi Bakı daha ciddi tədbirlərə əl atacağını elan etməlidir. Xüsusilə Erməni Nazir Ayvazyanın Qarabağa ermənilərin kompakt yaşadığı ərazilərə girişinə icazə verilməməlidir. Ermənistan Xarici İşlər Nazirliyinin Qarabağla bağlı mövqeyi, Minsk qrupunun fəaliyyətini önə çəkməsi bu ölkədə hökumətdə yeşil siyasi mövqeyin olmamasından irəli gəlir. Bununla da Ermənistan Azərbaycanla əlaqələrin bərpasından irəli gələn müddəaları yerinə yetirməməklə blokada vəziyyətində qalmasını tərcih edir. ATƏS yaxşı olardı ki, Abxaziya və Cənubi Osetiya ilə bağlı Gürcüstanın problemləri ilə məşğul olaydı. Qarabağ problemi artıq bitib, digər məsələlər isə Azərbaycanın daxili işidir. Yaxşı olardı ki, ATƏS bunlara qarışmasın. Politoloq sonda onu da qeyd edib ki, ATƏS-in hər hansı bir fəaliyyəti Qarabağ məsələsinə xeyir gətirməyəcək.